Elə bütün sahələr üzrə infrastruktur bərpa olunur. Və buna paralel olaraq keçmiş məcburi köçkünlər yurdlarına qayıdırlar. Elə növbəti xəbərimiz Laçına qayıdan xanımlarla bağlıdır. Onların məşğulluğu üçün tikiş evi inşa olunur. Yaxın zamanlarda artıq istismara da veriləcək. Əməkdaşlarımız Ayşən Cümşüdova və Bağır Kərimov sözü gedən müəssisədə olublar. İndi tikiş evindən ekskluziv bir kadrları görəcəyik. Laçın tikiş evindəyik. Bələsli xəbər komandası olaraq ilk dəfə bu tikiş evindən görüntüləri sizlərə təqdim edirik. Belə ki, kadrlardan da göründüyü kimi son tamamlama işləri həyata keçirilir və qısa zamandan sonra artıq burada xanımlarımız gəlib tikişlə işlə məşğul ola biləcəklər. Xüsusilə onu vurğulamaq istəyirəm ki, ölkə başçısı Cənab Prezident İlham Əliyev burada qayıtmış sakinlərin məşğulluğu işlə təmin olunmasa daha böyük diqqət və qayğı göstərir. Bu tikiş evi də onun bariz nümunəsidir. Bir mərtəbədən ibarət və istərdim aparatımla xaşır, aparatları daha yaxından göstərsin. Hər biri xaricdən gətirilir, müasir standartlara cavab verir. 24 ədəd aparat var burada və bu o deməkdir ki, burada 24 xanım çalışacaq, hər biri Laçın sakinidir və qısa zamandan sonra 2024-cü ilin yanvar ayında artıq həmin xanımlar burada gəlib öz işləri ilə məşğul ola biləcəklər və onu da qeyd edim ki, xanımların hər biri Bakıda, paytaxt Bakıda məhz bu aparatlar üçün xüsusi kurslardan keçiblər və qısa zamandan sonra gəlib artıq burada işləyə biləcəklər. Onu qeyd edim ki, 24 xanım çalışacaq burada və bu say fəaliyyətə başladıqdan sonra artıq daha da artırılacaq. Bu görüntülər üçün